Salam əziz müəllimlər, hamınızı xoş gördük. Mən Vəli Əliyev. Bu gün sizinlə birlikdə virtual sinif otağımızı yaradacağıq və həmin sinif otağımızı resurslarla zənginləşdirəcək və həmçinin sinif otağımızda şagirdlərimiz üçün həftəlik dərsləri də təqvim üzrə planlaşdırmağı öyrənəcəyik. Beləliklə vaxt itirmədən ilk öncə MS Teams, yəni Microsoft Teams proqramına daxil olaq. Burada bir sinif var. Sinifdə mənim adına hələ ki kanal yaradılmayıb. Hər şeyi tam sıfırdan başlayıram ki, hamsı sizin üçün lap aydın olsun. Əgər sizin adınıza kanal yoxdusa 3 nöqtəyə daxil olursunuz, burdan add channel, yəni kanal əlavə et seçirsiniz. Kanalın adını, fənninizin adını yerləşdirirsiniz. Digər təsvir hissəsində isə öz adınızı və soyadınızı yazmağınız məsləhətdir. Çünki kanal axtaran biri həmin kanalın kimə aid olduğunu da buradan asanlıqla müəyyənləşdirə bilər. Və buradan bu işarəni vurmaqla siz kanalınızın ümumi kanal səhifəsində görünməsini təşkil edə bilərsiniz. Add vurursunuz. Bu şəkildə məyən bir prosedur gedir. Prosedurdan sonra kimi kanalımız artıq hazırdır. İndi işimiz bu kanalı resurslarla zənginləşdirməkdir. Yəni kanalın yuxarı hissəsində müəyyən tablar əlavə edə bilərsiz ki, şagirdləriniz hansısa məlumatlara çox asanlıqla ə müraciət eləyə biləsiniz. Bunun üçün mənim hazır resurslarım var. Əgər sizin də hazır resurslarınız varsa onlardan istifadə eləyin. Əgər yoxdusa mənim resurslarımı sevəsə sevə istifadə edə bilərsiniz. İlkincə mənim burada YouTube üzərində öncədən hazırlanmış bir playlistim var bu videolarım ə istəyirəm ki şagirdlərim daha rahat istifadə eləsinlər. Bunun üçün də həmin playlistin linkini kopyalayıram. Teams-ə gəlirəm və plus işarəsi var idi burada az öncə dediyim kimi. Həmin plus işarəsinin içərəsindən seçirik veb sayt. Veb sayt seçəndən sonra bura söz əlavə təsvir hissəsinə, yəni add hissəsinə video dərs yaz bilərsiz. Bu şəkildə aşağı hissəyə isə bayaq kopyaladığım linki yerləşdirirəm və save deyirəm. Bu zaman nə baş verir? Həmin YouTube-dakı playlist bu dəfə Teams-in içində açılır və şagird heç bir əlavə resursa ehtiyac duymadan mənim burdakı video dərslərimi elə burdan da açıb izləyə, baxa bilər. Bu cəhətdən çox gözəl bir imkandır. İndi isə resurslar hazırdır, növbə quizlərindir. Mənə quiz lazımdı ki, şagirdlər həmin quizləri istəsinlər. Yenə də mənim öz resurslarım var. Burada mənim kimi quiz deyə bir Blocksite-ım var, şəxsi blog sayt. Əgər sizin də resursunuz yoxdursa, bu saytın imkanlarından istifadə edə bilərsiz. Həmin saytın yenə də linkini götürürəm. Gəlirəm daxil oluram bura. Yenə plus işarəsini vururam və yenə də veb sayt deyirəm. Veb saytda ad olaraq quiz daxil eləyirəm və buradan linkini yerləşdirirəm və linkini yerləşdirdikdən sonra da save deyirəm. Və bu şəkildə də artıq quiz saytımda, yəni şəxsi blog saytım Kimis kanalımın e, içərisində görünür. Şagirdlər buradan daxil olub, baxın çox aktiv şəkildə istifadə edə bilərlər. Quizlərə keç deyillər, quizlər səhifəsi açılır və orda aşağıdan siniflər üzrə onlara hazırlanan quizləri plus işarələrini vurmaqla istifadə edə bilərlər. Bucə aktiv şəkildə istifadə olunan bilir. Bir də bir kimya otağında nə olmalıdı? Təbii ki, dövri sistem cədvəli. Əgər dövri sistem cədvəli sizin kompüterinizdə varsa və PDF variantındadsa Onu bu şəkildə buraya əlavə edə bilərsiz. Necə edirsiniz? Öncə fayl menyusuna keçirsiniz, yəni fayllar hissəsinə və həmin faylı kompüterinizdən çağırırsınız timsə. Faylı kompüterdən timsə çağırmaq üçün upload vurursunuz. Upload-dan fayl seçirsiniz, kompüterdən həmin faylı seçirsiniz və open deyirsiniz. Öncə faylı bura yükləməliyik ki, bizim proqramımız həmin faylı burdan görsün və şagirdə nümayiş etdirsin. Fayl yükləndi. İndi yenə də plus işarəsinə daxil oluruq. Oradan seçili PDF. PDF seçenden sonra adını koyuram. Mesela dövri bir dakika yazmadı. Yaza yazabilir ki tutakki ki dövri sistem. Dövri sistem yazdık adını. Faylımızı buradan seçtik ve save dedik. Bu zaman ne baş verir? Çok maraklı bir hal baş verir. Bakın dövri sistem adında bir tab geldi bura. Buradan da Belə qədər gözləyirəm. Həmin dövr sistem cədvəli burada görünür. Şagirdləriniz bundan çox interaktiv istifadə edə bilərlər. Məsələn, burada aşağıda görürsüz plus işarəsi var. Burdan bu cədvəli zum eləyib, ondan sonra cədvəlin hansı hissələrinə istəyirlərsə, burdan gezərək baxa bilərlər. Bu cəhətdən çox əvəzsiz bir imkandır. Yəni belə gözəl bir imkan verir Teams sizə. Beləliklə, bunu da hazırlayandan sonra Əsas səhvə də biz görüş yaratmalıyıq və bu görüşü gündəlik yaratmağı bilirsiz. Yəni mit vurub görüş yarada bilirsiz. Amma mən istəyirəm ki, təqvim üzrə hər hansı bir, eee, həftən hansı bir gününə dövri olaraq e, görüş düşsün. Bunu təşkil etmək üçün mitin bölməsindəki schedule meeting, yəni görüş planla hissəsinə daxil olacaq. Lakin bunu etməzdən əvvəl mənə bir şey lazımdır. Nə? Mənim kanalımın linki. Linki yox, daha doğrusu e-maili. Bilirsiniz ki, burdan siz vurduğunuz zaman siz link ala bilərsiniz. Bu link sizi gətirir kanalınıza, daha doğrusu sinifinizə. Amma bir də var, kanalın linki və e-maili. Burdan alacağınız linklər və e-maillər isə sizi ə, ümumi sinifə yox, sizə məxsus olan kabinetə, yəni kime kabinetinə gətirir. Mənə link lazım deyil, mənə e-mail lazımdır. Get e-mail address program. Burdan mənə kanalımın e-mail adresini verir və bu kanalın e-mail adresini kopyalayıram. Az öncə göstərdiyim kimi Şadly meeting menyusuna daxil oluram adını qoyuram. Tutaq ki, kimya e, 11 taxta kim. E, ədətən burada sinifin nömrəsini də a yazaq biz. 11a yazdık və burada iştirakçı siyasətinə bayaq götürdüyüm elektron poçtu yerləşdirirəm. Poçtun kənarındakı bütün əlavələri silirəm. Burada diqqətli olun. Poçtun özündən silmə əməliyyatı aparmayın. Əgər düzəlməsi istəyirsinizsə Burda gördüyünüz kimi Teams həmin elektron poçtu tanıyır və siz onu seçib yerinə yerləşdirirsiniz. Bundan sonra isə şursuz aşağı gün təyin eləyirsiz. Tutaq ki, mən həftənin 3-cü günü saat 10:30-a görüş təyin eləyirəm və burdan e, siz görüşün hansı müddətdən bir təkrarlanacağını seçirsiniz. Tutaq ki, hər həftə bu görüş təkrarlansın deyirsiniz. Və burdan da, eee, bu vacibdir. Bunu bir də eləyək. Baxın, every week, yəni hər həftə bu görüş təkrarlanacaq. Bunu vurduğum zaman aşağı hissədə isə mən görüş haqqında qeydlər yaza bilərəm. Belə bir qeyd yaza bilərsiniz ki, dərsə katılmadan öncə, belə yazaq, dərsə katılmadan öncə quizləri, quizləri işlədiyinizdən, işlədiyinizdən əmin olun diye bir qeydiniz ola bilər belə bir qeyd yazdıq. Qeydə biraz diqqət çəkmək üçün buradan bəzi əlavələr edə bilərsiz. Bu artıq zövqə görədir. Məsələn, mən bəzi əlavələr edirəm ki, şagirdlərin diqqətini çəkə bilsin bu qeydim. Bu da bəzi, gördünüz kimi, əlavələr də edirəm belə bir şeylər. Və bunlarla da yerinə yetirəndən sonra görüşünüzü yaradırsınız və sent deyirsiz. Fikir verin. Baxın, bu görüş harda yaranacaq? İndi bunu diqqətlə izəməyinizi istəyirəm. Bu görüş yaranır yalnız mənim kanalımda. Məsələn, gəlin mən burdan daxil olsam, generala, yəni ümum bölməyə görsəs həmin görüş orada yoxdur. Və bu görüşə görə bildiriş bütün müəllimlərə getmir, yalnız mənə gəlir. Bu hissədə diqqətli olmanız vacibdir ə bu şəkildə görüşüm yarandı. Burada bir şeyi də qeyd edeyim, bu xüsusilə şagirdlər üçün vacibdir. Bəzən şagird gəlir, görüş haqqında bu məlumatı görür, amma görüşə necə qoşulmaq lazım olduğunu bilmir. Bunun üçün bilməlisiniz ki, aşağıda simor var, yəni daha çox gör. Simorun içərisində bir bənd gəlir. Yazır ki, "Click here to join the meeting". Görüşə qoşulmaq üçün bu linkə vurun. Əgər şagird bu linkə vurursa, Və bu zaman artıq o görüşə qoşula bilir. Və burdan daxil olur Join Now. Bunu artıq bilirsiniz. Bu şəkildə qoşulur. Yox, əgər bu görüş artıq başlayıbsa və görüşün içərisində kimsə varsa, bilirsiniz kimi bu bənövşəyi göy zolaqdan burda əmələ gəlir və hər bir daxil iştirakçıların sayı orada görünür. Beləliklə, Teams haqqında əlavə nəsə suallarınız olsa, nəyə aidisə video çəkməyimə arzu etsəniz, ə, təbii ki, öz fənnim çərçivəsində nəzərə alağ ki, mən kimə müəllimiyəm. Bunlarla bağlı da sevə sevə yeni videolar çəkə bilərəm. Beləliklə diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkildə görüşənə qədər deyirəm. Hələlik.